Bu bakımdan Müdafiə Naziri ilə işlərimiz yaxşı gedir. Elə bir neçə gün əvvəl Türk şahinləri ilə Müdafiə Naziri Zakir Həsənovun görüşünü məhz ANES-in operatorları çəkə bilmişdi. Və bu jesti biz Nazirliyin ANES-in peşəkarlarına, peşəkarlığına etimadı tək qiymətləndiririk. Sonra biz bu şahinləri Azərbaycan Silahlı Qüvvələrinin təlimlərində görürük. Türk şahinləri Azərbaycan göylərində bir cüt qanat kimi çalındı. Baş nazir Əhməd Davudoğlu'dan Qəhrə Ataşovun aldığı ekskluziv müsahibə isə ANES-in bir ün Türk kanalı kimi etiraf idi həm də. Şahinlər bizi takip edər, biz de şahinləri. Allah yolunuzu açır. Hiçbir şey tesadüf değildir. Ama bu bizim işbirliğimizin bir nişanesi. Hep beraber inşallah bugün çok güzel görüşme yaptık Cumhurbaşkanımız Sayın Aliyev'le. İnşallah Sayın Erdoğan, Sayın Aliyev, ben hep beraber Türkiye'de, Azerbaycan'da hizmet etmeye devam edeceğiz.